5-ci sinif dərsliyindən səhifə 14. Ədəd oxu və natural ədədlərin müqayisəsi. Ədəd oxu üzərində natural ədədləri müqayisə edərkən, əgər biz hansı natural ədədin daha böyük olduğunu bilmək istəyiriksə, ədəd oxu üzərində böyük natural ədədə uyğun olan nöqtə kiçik natural ədədə uyğun olan nöqtədən sağda yerləşir. Necə ki, 5-in 2-dən böyük olduğunu bilmək o deməkdir ki, bu 2-dən, yəni B nöqtəsi A nöqtəsindən sağda yerləşir. A-nın sağında yerləşdiyi üçün bu daha böyükdür. Və yaxud da 0-a ən yaxın olan ədəd hansı 0-a yaxındırsa, həmin ədəd, yəni qeyd olunan ədədlərdən hansı 0-a yaxındırsa, ən kiçiyi odur. Yəni, bu şəkildə də qeyd edə bilərik. İndi isə tapşırıqlara keçək. Birinci. Ədəd oxu üzərində birincinin birinci. Ədəd oxu üzərində hər bölgə 10 vahidə uyğundur. Qeyd olunmuş nöqtələrə uyğun ədədləri yazın. Və burada sizdə kitabınızda belə bir qeyd olunubdur. Yəni, 0, yəni A, B, A ilə B-nin arasında bir xətt. Yəni, burada eyni məsafədədir. Mən sadəcə olaraq, yenə həmişəki kimi səliqəsiz yazıram. C nöqtəsini qeyd etdik. 100 və D nöqtəsini qeyd etdik. Və hər bir bölgü 10 vahidə uyğundur. Yəni, 0-dan bu nöqtəyə qədər 10 və hər birinin arasında 10-10 artırmaqla davam edərik. A-nın neçə olduğunu bilmək üçün, yəni 2 bölgü olduğu üçün 10-20. 10-10 artıraraq 20 olacaqdır. B-ni bilmək üçün, deməli, artıq A 20 idi, 10 artırırıq 30-40. 40-cı, deməli, 40 nöqtəsi B-yə uyğun gələcəkdir. 40. C 100-dən 10 vahid solda, yəni əvvəl olduğu üçün burada 100-dən əvvəl 90-dır. Yəni 90, sonra 10, 100 olacaqdır. Yəni 100-ə görə taparıq da, daha bir də onların hər birini qiymətləndirməyə ehtiyac yoxdur. Və 100-dən sonrakı ikinci ədəd, yəni 1, 2, ikinci bölgü D-yə uyğundur. D-ni yazarıq. 10 artıqsa 110, digər isə D nöqtəsinə uyğun gələnsə 120 olacaqdır. İkinci variantda, deməli, aşağıdakı ədəd oxunun üzərində hər bölgü 100 vahidə uyğun. Necə ki, burada 10-10 artırılmışdır, digərində isə 100-100 artırılır. 0, A verilib, bölgülər B, yəni bölgü 500 və C, 1000 və D. Bunların hər bir arasında 100 vahidə uyğundur. Yəni, buradakı 10-10 artırırdıq, indi isə 100-100 artırırıq. Yəni, buradan 0-dan A-ya qədər 100-dür. Demək ki, A 100 olacaqdır. Hər bölgünü 100 vahidə götürsək, 100, 200, 300. Demək, B olacaq 300. C olacaq 500-dən sonra 100-100 artıraq 600, 700, 800. C 800 uyğundur. D isə 1000-dən sonraki D nöqtəsində uyğundur. 1000-dən sonra da 100 artırsaq alınacaq 1100. Bu şəkildə yazmaq lazımdır. İkinci, dəftərinizə hər bölgü 2500 vahidə uyğun olmaqla ədəd oxu çəkin. Ədəd oxunu çəkirik və 0 nöqtəsini qeyd edirik. Birinci 0-dan başladığımız üçün. Hər bölgü 2500-ə uyğun olmaqla bu şəkildə yazarıq. 2500 və 2500 necə ki, burada 100-100 artırırdıq, 10-10 artırırdıq. Eyni ilə bu şəkildə hər bölgü 2500 dediyi üçün burada isə 2500 artırırıq. Bu olacaq 2500-dən sonra gələcək 5000. Yəni, 0-ın üstündə 2500 olacaq 2500, 2500-ün üstündə 2500, 5000, bundan sonra 5000-dən 2500, 7500. Yəni, bu nöqtəni uyğun gəlib, çünki kitabda verilən 7500 nöqtəsi idi. 7500-ün üstündə 2500 gələndə 10000 qeyd edək, 10000 nöqtəsində və
10.000'den sonra toplasak 2500, 12.500 olacaktır. 12.500. Yani bundan sonraki nokta bu şekilde qeyd olunmalıdır. Hər birinin arasındaki məsafə eyni bölgəyə bərabər olmaq şərtindən, yəni bunların hər birinin arasında 2500 vahidə uyğundur. Üçüncü, müqayisə edin. Birinci, 71.455 və 712.455. Natural ədədlər müqayisəsi zamanı rəqəmlərinin sayı, əgər fərqlidirsə, rəqəmlərinin sayı çox olan ədəd böyükdür. Yəni birincidə rəqəmlərin sayına bax. 1, 2, 3, 4, 5. Birinci ədəddə 5 dənə rəqəm var. İkinci ədəddə isə 1, 2, 3, 4, 5, 6. 6 dənə rəqəm var. Demək ki, hansı natural ədədin təşkil olunduğu rəqəmlərin sayı çoxdursa, bu ədəd böyükdür. Yəni bu şəkildə rəqəmlərin sayı çox olan böyükdür. İkinciyə baxırıq. 9.778.248 və 11.342.100. İndi yenə də rəqəmlərin sayına baxırıq. 1, 2, 3, 4, 5, 6, 7. 7 rəqəm birinci ədəddədir. 1, 2, 3, 4, 5, 6, 7. 8. 8 rəqəm də ikincidədir. Demək ki, yenə də rəqəmlərinin sayı çox olan ədəd böyükdür. Yəni, bu şəkildə müqayisə edərik. Üçüncü, natural ədədlər müqayisəsinin digər qaydasını izah edəcəm. 287.211 və 287.011. Əgər, deməli, indi isə rəqəmlərin sayına baxırıq. Hər ikisində 6 dənə rəqəmlər ibarətdir burada. Artıq biz rəqəmlərin sayına görə yox, mərtəbə vahidlərinin qiymətlərinə görə. Bildiyimiz kimi, əgər natural ədədlərin mərtəbə vahidlərinə deməli, baxırıq, ən böyük mərtəbə vahidini baxırıq. Hər ikisi eynidir. Sonrakı mərtəbə vahidlərinə sıra ilə baxırıq, hansını deməli, eyni olduğunu baxırıq. Görürük ki, artıq 287, burada da 287, hər birində eynidir. Sonrakı mərtəbə vahidinə baxırıq. Burada 2-dir, burada 0-dır. Hansının mərtəbə vahidləri, uyğun mərtəbə vahidləri, yəni bunu qeyd etmək lazım, uyğun mərtəbə vahidləri böyük olan natural ədədə böyükdür. Yəni burada 2-dir, burada 0-dır. Yəni bu zaman böyük olacaqdır. Yəni əgər birinci ədədimiz fərqli olsaydı, hansı böyük olacaqsa, birinci rəqəmlərin sayı eyni olarsa, ən böyük mərtəbə vahidi böyük olan deməli, natural ədəd böyük olacaqdır. İndi dördüncüyə baxırıq. 89.008.111. Digəri isə 90.095.700. İndi isə burada baxırıq. Bundan əvvəl qeyd etdiyim qayda uyğun olaraq. Ən böyük mərtəbə vahidlərinə baxırıq. Burada 8-dir. Ən böyük mərtəbə vahidi. Rəqəmlərinin sayı eynidir. Saysa, görək ki, rəqəmlərin sayı eynidir. Bir də hər ikisində 8 rəqəmdən ibarətdir. Ona görə də rəqəmlərin sayı eyni olduqda ən böyük mərtəbə vahidlərinə baxırıq. Hansı mərtəbə vahidlərindən hansı böyükdürsə, həmin natural ədəd böyük olacaqdır. Demək ki, 8 9-dan kiçik olduğu üçün, yəni 89 milyon 8111 kiçikdir 90.095.700-dən. Dördüncü tapşırığa baxırıq. Dördüncü tapşırıqda boşxanalara elə rəqəmlər yazan ki, müqayisə doğru olsun. Burada birincidə 41, burada bir rəqəm yazılıb 157. Digərində isə 411, 487. Müqayisə üçün ən böyük mərtəbə vahidlərinə baxırıq. Burada hər ikisi eynidir. Soldakı natural ədəd böyük olmaq üçün 3-cü rəqəmə baxırıq. 3-cü rəqəm burada 1-dir. Bu 1 deməli 1 ilə hansı ədəd olmalıdır ki, bu hissə böyük olsun. Ona görə 1-dən böyük ədəd yazmalıyıq. 1-dən böyük istənilən rəqəmi yaza bilərik bura. 2, 3, 4, 5, 9-a qədər bütün ədədləri yaza bilərik. 7 də yaza bilərik. Yəni, mən misal üçün 7 yazsam, siz birdən böyük istədiyiniz ədədi yaza bilərsiniz. İkincidən,
4.328.084. Kiçikdir 4. Deməli boşluq buraxılıb 18.261. Yəni rəqəmlərin sayı yenə də eynidir. Ən böyük rəqəmlər, ən böyük mərtəbə vahidləri eynidir. Ondan sonraki mərtəbə vahidinə baxırıq. 3. Burada isə sağdakı hissə böyük olmalıdır 3-dən. Yəni 3-dən böyük ədəd yazmalıyıq ki, bu hissə sağdakı natural ədəd böyük olsun. 4 yazmağımız kifayətdir ki, burada alınacaq 4.328.084. Burada isə alınacaq 4.418.000. Yəni artıq mərtəbə vahidlərinə görə bu şəkildə qeyd etmiş olduq. Üçüncüdə 9.178.248. Bundan əvvəlkinə baxdıq. 841.300. Kiçikdir 841.000 bu şəkildə. İndi isə baxaq. Mərtəbə vahidlərinə görə, ən böyük mərtəbə vahidlərinə görə baxsaq, hər biri ilk 3 mərtəbə vahidi eyni ilə olduğu kimi yazılır. İndi isə 4-cüyə baxırıq. Burada 3 yazılıb, bu hissə kiçik olmalıdır. Növbəti, sağdakı hissədən. Yəni, 3-dən böyük istədiyimiz ədədi yaza bilərik. 5 yazaq, bu zaman doğru bərabərsizlik alınır. 4-cüdə 27.000 boşluq yazılıb. Deməli, əksinə. Bu şəkildə. Yəni, biz ikisinə də qiymət verilməyib, rəqəmlər yazılmayıb. Və ilk ədədlər eynidir. Yəni, bunlara baxmırıq. Və bu hissələri elə bir ədəd yazmalıyıq ki, sağdakından böyük olsun. Yəni, sola böyük ədəd 5 yaza bilərik, sağa isə 2 yaza bilərik, yəni kiçik ədəd. Yəni, bu halda bu bərabərsizlik doğru olacaqdır. 5-ci tapşırığa baxıraq. 5-ci tapşırıqda Respublikamızın əhalisi 1970-ci ildə 5.117.100 nəfər. Bu olacaqdır. 5.117.000. Və 2019-cu ildə isə olacaqdır 9.981.500. Mətni verilən, yəni bu qədər olmuşdur. Mətni verilən ədədi məlumatları rəqəmlərlə ifadə etməklə yenidən yazın və bu məlumatları müqayisə edin. Gördüyümüz kimi artıq biz bunu rəqəmlərlə ifadə etmişik. Müqayisə etsək 5.117.100 və 9.981.500. Bunlardan deməli rəqəmlərin sayı eynidir, lakin ən böyük mərtəbə vahidlərinə baxsaq, sağdakı rəqəm daha böyükdür. 6-cı tapşırığa baxırıq. 6-cı tapşırıqda 5, 2, 8, 3, 6, 9. Rəqəmləri hər birindən bir dəfə istifadə etməklə A variantında. Mümkün ən böyük ədədi yazın. Mümkün ən böyük ədəd olacaqdır. Rəqəmləri böyükdən kiçiyə doğru. 9, 8, 6, 5, 3, 2. 986.532. B variantında. Mümkün ən kiçik ədəd. Yəni, bunu əksinə yazsaq. 2, 3, 5, 6, 8, 9. Bu da olacaq mümkün ən kiçik ədəd. Və C variantında bu ədədlər arasında yazdığımız ədədlər arasında gəlişən 4 ədəd yazın. Yəni, yalnız bu rəqəmlərdən istifadə etməklə bu şəkildə yazarıq. 395.682 593.682 693.285 Yəni, siz müxtəlif formada yaza bilərsiniz. Mən sadəcə olaraq bu şəkildə yazsam. Yalnız bu rəqəmlərdən istifadə etməklə 293.568.
Bunları yazdım və D variantında yazılıbdır. A, B, C bəndlərində yazılan sətətləri azalan sırayla düzün. Yəni, ən çoxdan aza doğru yazaq. 986.000 532 293.000 568 395.000 682 593.682 və deməli sonra olacaqdır 693.285 və sonuncu ən böyük ədəd olacaq 986.532. Yəni bu şəkildə yazılmalı idi.